Mənim o uşağım 21 iyul 2019-cu il tarixində Gəncə şəhər regional xəstəxanasında dünyaya gəlibdir. Keysəriyyə əməliyyatı ilə olubdur. Uşaq normal və yarımçıq olubdur. Yəni əli, əyağı, hər şey normal düz olubdur uşağın. Və həkim səhlənkarlıq üzbatından mənim uşağımın qolu, əlini sarıyıblar, möhkəm baza fiksi qoyublar qoluna və əlini möhkəm sarıyıblar. Və o 31 iyuldan 7-si avqust 2019 tarixinə kimi o dəyişilmişdir. Və o 7-si iyuldan 7-si avqusta mənə zəng gəlir ki, uşağın əlini çürüdüblər və infeksiya verib uşağın əli qangren edibdir. Mən oradan uşaq gəlirəm həkimin yanına, Zülfiyyə həkim. Soruşsam Zülfiyyə həkim, bunu niyə belə elədim? Bu uşağı niyə belə elədim? Zülfiyyə həkim mənə deyir ki, tibb bacısı Bahar xanım elibdir. Bahar xanım da deyir ki, həkim Zülfiyyə həkim elibdir. Mən uşağımı götürüb başqa bir xəstəxanalara Gəncədə aparıram. Uşağın əlinə deyilir, baxırlar, deyirlər ki, əli kəsilməlidir. Mən razı olmuram. Uşağımı götürüb oradan olanın göndərişi ilə göndərirlər məni bura. Bakı şəhərində Omeda adlı bir xəstəxanaya gəlirik. Xəstəxanada hal-hazırda uşağım burada Omeda banisəsində xəstəxanasındadır. Orada müalicə gedir. Dəqiq bir diaqnoz qoymurlar. Bir həftəlikdə müalicə götürmüşəm. İndi bir həftəyə nə olacaqdır? Allaha güman qalıbdır. Həkim səhlənkarsızlıq üzbatından mənim bir dəfə uşağımı əli qangrenə verib kəsmək istəyirlər. Sizdə xəstəxanada rüşvət istəyiblərmi? Xeyr, rüşvət istəmirlər. Təcili yardımla gəlmişəm. Məndən gəldilər burada 150 manat pul istədilər. Mən dedim ki, bildirdim ki, xeyr olar, məndən 150 manat nəyə istəyirsiniz? Hökumət banisəsidir, orada hökumət banisəsi, burada hökumət banisəsi. Mən Səhiyyə Nazirinin qaynar xəttinə yığdım. Orada mən dedim ki, belə məndən təcili yardımla pul istəyir. Dedilər ki, heç bir pul verməyin, pul verilməsin. Mən pul onlara verməm. Və onlar narazılığımı bildirib çıxdılar, getdilər. Bəs Gəncədə sizdən rüşvət istəyiblər? Gəncədə xeyir, rüşvət istəmirlər. Prost həkim səhlənkarsızlıq üzbatından mənim uşağımın hal-hazırda vəziyyətdə qolu barmaqlarını kəsmək üzrə. Məsələnə bağlı bu mövzudan mənə bəli, Gəncə şəhər prokurorluğuna ərzəmi yazıb sürətdə bildirmişəm. Səhiyyə Nazirliyinə gedib baş olsa yazmışam, yazıb sürətdə ərzəmi bildirmişəm.